Asfaltdır qardaş, əsas yoldur ora. Buradan döndün, fırlat, görsən qardaş, evdir. 4 otaqdır, 2 sotun içindədir. Bu qiymətə həm torpağın, həm evin kupçası ilə 4 otaq ev satışda yoxdur qardaşım. Evimizin bax sol tərəfindən arxasına keçirdi. Azad, yəni biraz yəni canlı cəsədli adamdır. Keçirdi oradan. Siz rəylərdə yazırsınız ki, burada adam arıqlayıb keçməlidir, nə etməlidir. Valla kamerada dar görsənir. Gəlin baxın. Fasad da ki, əziz izləyicilərimiz, fasad təzə vurulub deyə, yəni bu suvaq belə deyək də, qış ayı olduğu üçün biz bunu aylarla gözləməliyik, yəni qurumağına görə. Yəni bura nəmişlik ərazi zaddır. Sadəcə olaraq, əziz izləyicilərimiz, suvaq vurulur, suvağın qurumağını gözləməmək üçün, məsələn, bir həftə, 10 gün, 15 gün gözləyirik. Yəni qurutmaq olmur da, çöldə yağışda olan şeydir. Onu da ki, vuruq fasadı, yəni belə şeylər olur. Yenə də deyirəm sizə, satılanda biz bir dənə təzə fasad vurub verəcəyik sizə hədiyyə. Dəhlizimizdən bax görürsünüz, mətbəxdir. Özü. Mətbəximiz də genişdir, geniş 4 otaqdır. Bu qiymətə 4 otaq ev yoxdur Azad. 4 otaq ev bu qiymətə yoxdur. Paket kupçə ilə. Yerləşmə yerində demədim. Yəni, Savalandadır qardaşım yerləşmə yeri. Maşları hesabı Savalan yaşayış massivində. Məktəbə, avtobus dayanacağına yaxın ərazidədir. Yolu göstərdim oradan. Bir, ikinci otağımız, üçüncü otağımız, dörd otaqdır evimiz. Azad çəkir. Özü pəncərələrimiz də divara söykənməyib, tam işıqlı, havalı evdə, əziz izləyicilərimiz. Çəkdi Azad, bax dördüncü otağı çəkdi. Hamam otağımızdır qardaşım. Asma tavanına kimi var, isti poluna kimi var. Əziz izləyicilərimiz. Evimizin binövrəsi, kəməri, qoşadaşla necə lazımdır inşa olunan evdir. Bu ev inşa olunan evin çəkilişləri var bizdə, binövrəsi, kəməri, hamısı. Hamısının çəkilişləri var, əziz izləyicilərimiz. Gələ bilərsiniz, göstərə bilər. 94 mində start qiymətdir. Real alıcıya yenə də endirim olunacaq. Tələsin almağa, sağ olun, bu günə bu qədər.